gördüğüm zaman güller elimde soldu. Gördüğüm zaman dilim yüğün tutuldu. Merhaba hala. Sen para babun kategorisi nedir? Mende diyen gülüm diyen yadıma sarı. Mende neydi neydi? Mı. Mı? Mı kategorisi. Ma. Adam mı kategori olur? Kısa sen. Ne öyle olmuş? Ne öyle olmuş? Traktör sürenlerin kategorisi ne olur? Tır. Ne sürür? Traktör. Kombine sürenlerden ne olur kategoriye? Kam. Kam? Yani kombine. TR sürenlerde kategori ne olur? Sı. Sı? Beli. Sı niye lan? Samalyon. Bir salyotel sürenlerde ne olur? Ne olur? Vır. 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 Madem ne diyeyim maşındı da. Ara. Maşın ma. Müellim, müellim. Beni. O ak maşın sizindi, orada saklayan. Yeke maşın. He, benimdi. Maşından mı kayıt? Ay dede, senin maşının yoktu. Niye ona bir maaş verdin? Benim maşını olan adama okşattı. Neslimizde hele mele maşını olan adama okşadan olmamıştı. Ay kardeş, harda sen? Harda kaldın? Kardeşim, sen kurban olalım. Sen bu aslara sözün keçmişsin. Sen ne sen adamsın? Sen başa sallam da hemen yolu da. Düz gel, düz gel. He. Aslara sözün keçtiğin. Merhaba. Yok ne signal veririm arkadaş. Diyelim bir de merhaba yani kulak asla merhaba eşit. Merhaba. Elü eş. Ay sakın geberi. Ama gördüm seni. Gel. Gel kardeşim gel. Beni ver. Elü düzelt. Bur elü. Ay sakın. Mənim sevgilimi sən əməliyyat eləmsən? Məni biabır eləmirsən, ey cəmaat içində? Dostların içində çıxa bilmirəm, bilmirəm qalağa baxım, arxaya baxım, yoxsa buna baxanlara baxım. Mən belə baxıram, sən məyə vurmağa meyilli adamsan. Vurməyə, sən də canım qatır mənim. Vur mənim. Ay mənə. Yandım. Əziz tamaşaçılar, əziz hörmətli Qaratel xanım. Deməli, mən saçıma görə, saç düzümümə görə, Biqudi Rasimə, ondan sonra dırnaqlarıma görə Svaşik Bəhruza, ondan sonra makyajıma görə Maliyyə Rüstəmə dərin təşəkkürümü bildirirəm. Məni belə gözəlləşdiriblər. Nasıl utanmırsan sən? Sən maşınsan, nədir? Salona gedmişdin ya, prafaktoriyaya. Prins remontu aparmışdım. Dedim elə orada da gözəlləşimdən. Yaxşı, bəsdir.